Ziləddin Türkiyədə keçirilən prezident seçkilərinin ikinci turunun qalibinin adını açıqladı. Mayın 28-də kim qalib olacaq? Videonu sona qədər izləməyi, kanalımıza dəstək üçün abunə olmağı sizdən xahiş edirik. Türkiyədə keçirilən prezident seçkisinin birinci turu geridə qaldı. İlk turda heç kim qalib olmadı. Prezident Recep Tayyip Erdoğan seçkide öndə olsa da, o lazım olan bariyeri aşmadı. Onun rəqibi Kemal Kılıçdaroğlu isə səs fərqi və faizlə gerilədi, lakin bu da hələ onu məğlub etmir. Beləcə seçkinin ikinci turuna ən çox səs qazanan 2 namizət yarışır. Bu turda ən çox səs alan namizət Türkiyənin 13-cü prezidenti olacaq. Bu ərəfədə hər kəsi maraqlandıran bir sual var. 28 may ikinci turda kim qalib olacaq? tanınmış ekstrasensilədin Özey ikinci turla bağlı proqnozlarını yeni sabah açıqlayıb. O, Erdoğanla bağlı bundan əvvəl bildiyi proqnozun qüvvədə qaldığını, ikinci turda Erdoğanın seçilərək prezident olacağını açıqlayıb. Yenə təkrarlayiram. Türkiyə prezidenti Recep Tayyip Erdoğan olacaq. Seçkinin ikinci, üçüncü, yaxud dördüncü tura qalmasının heç bir önəmi yoxdur. Qalib Erdoğan olacaq. Mən böyük hadisələri görürəm və onun prezident olacağını söyləmişdim. Fikrimdən dönmürəm, dediyimin üzərində dayanıram bəziləri kimi gündə bir proqnoz vermirəm. Bir dəfə Erdoğan'ın prezident kimi gördüyümü söylədim. Daha burada başqa söhbət ola bilməz. Dədiyim ya səhvdir ya da doğrudur. Bunun mayın 28-də hər kəs görəcək. Qeyd edək ki, Türkiyə qanunvericiliyinə görə, əgər 2-ci turda iştirak haqqı qazanan namizətlərdən biri ölərsə və seçilmək hüququ itərsə, onda vəziyyət bir qədər dəyişir. Onda 2-ci tur 1-ci səs vermədə sıraya uyğun olaraq vakant namizədin dəyişdirilməsi ilə keçirilir. İkinci tura tək namizətlə gedilirsə, bu zaman səsvermə referendum şəklində təşkil edilir. Yəni seçicilər hə ya yox seçimini edirlər.